Azərbaycan Respublikası Ədliyyə Nazirliyinin Gəncə Regional Ədliyyə İdarəsinin İcra Şöbəsinə əməkdaşlarının uzun illərə dayanan fəaliyyətsizliyi Gəncə şəhər sakini Ələkbərova Kifayət İspar qızına çıxılmaz duruma salıb. İddialara görə adı çəkilən qurum əməkdaşları qüvvəsinə alınmış mövcud qətnamə və qərardadlara bilərəkdən səhlənkarlıq bəsləyirlər. Nəticədə adı çəkilən şikayətçiyə və qızı Vüsalə Ələkbərovaya verilməli olan 30 min manatlıq ev əşyaları müəmmalı şəkildə yoxa çıxıb. Vətəndaş iddia edir ki, daha doğrusu, qətnamə vaxtlarda da yer alan əmlak aşkar talançılığa məruz qalıb. Ətraflı video sujetdə. Heç bir icra sənədini icra eləməkdən imtina eləyirlər. İndi hal-hazırda icra məmurları 156 adda ev əşyalarının verilməsində məhkəmə qərarı olduğu halda deyir ki, mən sizin ev əşyalarınızı kimdədir, kimlərdədir bilmirəm. Mən heç bir sizin ev əşyalarınızı verə bilmirəm. Ona görə sizdən xahiş edirəm, mənə verilən qətnamələrdə, qərardadlarda, ev əşyalarımın verilməsində kömək edəsiniz. Bu işin başında seçmiş icra məmur rəisi Qocayev, Nizami Qocayev durur. Nizami Qocayev illər üçün müraciət eləməyinə baxmayaraq, heç bir tədbir görmədi, bununla da İşi başqasına həvalə elədi, indi də hal-hazırda yerdə qalan onlar da Qocayevin etdiyi yolları gedirlər, mənim ev əşyalarımı verməkdən imtina edirlər. Xahiş edirəm, mənim evimdə olan 156 adda olan əşyalarımın alıb verilməsində mənə köməklik lazımdır Qocayev. Bununla bizə bildirirəm ki, mənə cavab məktublarında göstərirlər ki, 156 adda ev əşyalar heç biri yoxdur. Yalnız daşınmaz əmlakda sizin adına mülk var. Həmən mülkü gətir sizə təqdim edir. Daşınmaz əmlak mülkündə daşınmaz əmlak da deyir ki, qızın Qulyeva Sayıcənin adına mülk yoxdur. Elə bir mülk yoxdur. Hal-hazırda həmən mülkümün adına olmamağı haqqında heç bir rəy, heç bir sənət sübut yoxdur. Xahiş edirəm sizdən. Xahiş edirəm, mənim öz mülkümün, belə əşyalarımın, mənə nə mülk lazımdır, nə öz əşyalarımıza qaytarıb versinlər özümə.